Böyük Britaniyada həyata keçirilən kosmik raket sınağı uğursuzluqla nəticələnib. Şotlandiyanın şimalında təşkil olunan sınaqda raketin mühəriki alışaraq partlayıb. Oradakı işçi heyəti təhlükəsizlik tədbiri olaraq əvvəlcədən ərazidən uzaqlaşdırıldığından ölən və xəsarət alan yoxdur. Hündürlüyü onlarla metrə çatan alov bütün platformanı bürüsə də müəssisənin yanğından mühafizə etmək mümkün olub. Qəzanın hansı səbəbdən baş verdiyi dəqiqləşdirilir.